Ya bu qanım, az bir qardaşlar var ki, məsələn, məclisə gələndə görs normal geyinirlər, yəni normal geyində gəlmirlər məclisdə. Bu var idi deyənlər. Bax, Allah-u Teala öz kitabında buyurur ki, ey Adem övladı, Adem övladları, xudu ziynətəkum ində kulli məscidin. Məscidə getdiyiniz zaman gözəl libaslarınızı geyinin. Bu ayənin təfsirlərindən biri də odur ki, insan məscidə getdiyi zaman gözəl libas geyinməlidir. Və ən gözəl libaslardan biri hansı? Misal üçün, ağ paltar, düzdürmü? Allah Rəsuluna deyib, sallallahu aleyhi ve sellem. Deyib ki, ən gözəl libas ağ libasdır, ağ paltar, düzdürmü? Yəni, məclisə getdiyin zaman ağ paltardan istifadə edin. Həmçə ölülərinizi ağ rəngdə olan kəfənlə bastırın, dəfn edin. Yəni, bu libasın gözəlliyinə işarə var burada. Və hər bir müsəlman da bacarmalıdır məclisə gəldiyi zaman evində olan ən gözəl libası geyinsin. Yəni, bu mən dediyim zaman, mən belə deyək, hər hansı bir kasıb qardaşlarımızın və ya müsəlmanların qəlbini sındırmaq istəyirəm, əsla. Nəyim var? Onun ən gözəlini geyin. Bunu nəyə görə belə deyirik, qardaş? Mən səndən razıyam, əlhəmdə yaxşı sualı verdin, həmişə istəmişəm bu mövzuya toxunum. Bəzi namaz qılanlar var, fərqi yoxdur, hansı məzhəbdəndir, hansı... Bir çox yerlərdə biz bunu görmüşük. Yəni, belə məzhəbindən asılı olmayaraq. Qardaş, bir də görsən, nə bilim, qısa şoytkidən gəlir. Nə bilim, o... Axşam yatandakı o şoytkilər var, xüsusi. Və çimərliyə gedəndə, kletkalı deyirlər, xətti deyirlər, nə deyirlər. Qardaş, vallahi yaraşmır. Beləsi var, nə bilim, hərbi şortkidə gəlir. Hər bir bu adam hərbə çıxıb, hərbi paltarda gələnlər də olur. O bəzi şalvallar var, hərb stilində. Döyüş stilində, nə deyirlər o paltarlara? Kombat stilində, belə deyək də. O necə şeyhlərdən biri var, Şeyh İbrahim Ruheyli. Bir gün dərsdə deyir, bəzi deyir, müsəlmanlar var, deyir. O kombat geyimində deyir, Peyğəmbər məscidinə gəlir, ay sən əminaman bir yerə gəlsən, sən bir döyüşə müharibəyə gəlməmsən. Ona paltardır. Yəni müsəlmanlar, xüsus ərəblər öz ölkələrində bu cür geyimlərə fikir verirlər. Sən onları görməzsən ki, bir məscidə gedəndə ev paltarında məscidə getsin. Çünki onların bir sənə cələbiyə geyinirlər, düzdürmü? Onlar orada elə bir cələbiyələr var ki, onu sən evdə də geyinirsən. Sən qısadır, biraz tünd rəngdə və s. Bir də var ağ, gözəl. Şumaqla, zadla geyinirlər. Onlar evdə geyindiyi cələbi ilə düşüb məscidə namaz qılmır. Bəli, o ilə gedir, çörək alır. O ilə dükana gedir, nə bilim, qonşuya gedir. Amma məscidə gələndə o paltar həmən dəyişir. Həmən dəyişərdi. Çünki bunlar görürsən, bax, İslam abhavasını böyüdüklərinə görə. İndi mən başa düşürəm, bizdə Azərbaycanda, əlhəmdülillə, İslam dini, belə deyək, təzədir. 30 il olsa da təzədir. İnsana inşallah örgəşəcəklər. Lakin, qardaş, yəni, bəzən görürsən ki, sən, nə bilim, qonaq getmədiyin bir yerə, kiminsə hörmət etdiyin bir kəs evinə gedəndə, o cür şort kilə sən gedmirsən. Düzdür, kim geyinir? Kletkalı şortdan kiminsə evinə qonaq gedərsən, hər hansı bir idarəyə gedərsən, JK getməzsən, JK ən aşağı idarədir, də belə deyək. O viddə getməzsə, adama nə deyərlər? Allahın məscidlərinin təzimindəndir ki, sən gözəl libasda gedib Allaha o məscidlərə ibadət edəsən. Allahın şüarlarını uzatmaq lazımdır. Qardaş, bu qəlblərin təqvasındandır. Bəli, şortikdən başqa libasın yoxsa problem yoxdur. Gəl, eyb yox. Lütkələsi deyilsən ki. Çünki ayənin mənalarının biri nədir? Yəni, övrət yerinizi örtüb məclisə gəlin. Yaxşı, deyək ki, başqa paltarın yoxdur. Amma varsa, valla yaraşmır. Bir də görsən, 55-60 yaşı var, şortikdən, kletkalı şortikdən məclisə gəlir. Həqiqətən, valla ayıbdır, qardaş, yaraşmır. Yəni, qıraqdan baxan nə deyər? Deyər, budur bunların məclisdə verdiklərə dəyər, Allahın evlərinə dəyər vermək lazımdır. Bu, sənin Allaha verdiyin dəyərdir. Çünki onun evinə gözəl libasda gəlirsən. Məxluqatdan kiminsə evinə o cür gedinmərsən, əsla gedinmərsən, ən yaxşısını seçib gedərsən. Yəni, sənin ən yaxşı nəsə onu geyin ged. Mən gedin deyirəm, mən burada Allah qorusun, kəsə müsəlmanların qəlbini sındırmam. Deyirəm, evində ən yaxşı nədirsə, onu geyin ged. Ola bilər, bəli, ucuz paltar olsun, fərqi yoxdur. Da, şortikdən gəlmə də, qardaş. Mən əminim, sənin şortikdən sahib başqa bir şalvarın var. Çünki sən işə də gedirsən, harası başqa bir yerə də, qonağa da gedirsən. Mən əminim, sən o şortikdən, o kretkalı şortikdən sən ora gedmirsən. Bəs necə olur, sən Allahın evinə ozu gələ bilirsən və sənin Allaha olan təzimin, Allahın evlərinə verdiyin dəyər olmaz, qardaş. O müsəlmanlara mən buradan tövsiyəm odur ki, onlar məscidlərə getdiklər zaman ən gözəl libasda da o ilə getsin. Nə, vallahi, nə gözəl görsənir, sən bir dənə məscidə baxan görsən, hamı gözəl libasda gəlir, gör necə görsənir.
Necə məscid özü də gözəl görsənir, məscid əhli də gözəl görsənir. Yoxsa biri şortdan gəlir, biri kombat paltarında gəlir, bir döyüşdədir, müharibədədir. Sən əmin aman bir ölkədəsən, elhamdülillah. Ona görə hər bir müsəlman qardaşım geyiminə fikir verməlidir. Xüsusilə məscidə gəldiyin zaman. Biləsən, gözəl libasda məscidlərə gəlmək Allaha verdiyin dəyərdir. Allahın evlərinə verdiyin dəyərdir və məscidə getməyin ədəblərindəndir. Şortikin yoxdur, şortikdən başqa paltarın yoxsa gəl, problemi heç kimsə deyə bilməz. Amma mən əminəm ki, qardaş, yəni o məscidə gələnlərin şortdan başqa paltarları var, ən az bir dənə də olsa şalvarı var onu başqa yerə geyinməyə. Qardaş, məscidə gələndə gözəl libas geyinib gəlmək lazımdır. Qısa olaraq onu deyə bilərəm.